az elektron ünvanla ünvanlayan bizim tamaşaçılarımıza və davam edirik. Və hal-hazırda öz ifasını növbəti ifaçımız təqdim edəcək Səmədovu səhnəyə dəvət edirik. Yeah.
sevməsə axıra dolar xara, gülə biganə olsa gök sütuş gələr xara, gül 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 sevməsə axıra dolar xara, gülə biganə olsa gök sütuş gələr xara. Mən qərib sarvanam özünə heyranam. Təşəkkür edirik alqışlarınıza görə. Səməd Səmədov ifasını təqdim etdi və onun ifasına dəyərli münsiflər heyəti üzvlərinin fikirlərini eşidək. Əlbaba müəllim, buyurun, sizə eşidək. Səmədin səsi düzəlməyib. Arada bir xəstələnmişdi, onun üçün səsi hələ düzəlməyib səsini. Şikəsək farsı pis oxumadı, amma arağa gələndə yenə kastı, zəngirlər işləməyib, heç nə yoxdur. Bilmirəm, gələcəkdə nə olacaq, amma hələ ki, bir zövq verə bilmədim. Qalmışam mətəl, 8 verim, 9 verim. 9 yaşı. 9 yaşı, arı mənim deyir ki, 9 yaşıdır. Təşəkkür edirik, Əbu müəllim. Arif müəllim, buyurun. Səməd Səmədov, iki Səməd Səmədov var da, biri də oyandadır. Səməd yaxşı olandır, boyu, bu, yaraşığı, doğrudan da paltar da yaraşır. Mən də bir haşə çıxım bir balaca, Allah bu gözəllikləri yaradana can sağlığı versin, devlətimiz sağ olsun, bayrağımız həmişə ucu olsun. Mənim sizin doğrudan da pis oxumağa haqqınız yoxdur. Mənim yadımdadır. 58-59-cu ildə vallah tövlələr doxuyurduq. Ağaçlar zad qururdular.
Mirçəklər bax belə belə. Biri ilə qovurduq, biri ilə oxuyurduq. Çünki qorxurduq girər boğazımıza. Özü də nə mirçək? İndiki mirçəklər yaxşıdır. Baba mirçəklər vardı belə belə. Onunla belə biz vallahi oxuyurduq. Yaxşı, mən özümü demirəm, yaxşı oxuyanlar var idi. Hamısı oxudular, gəldilər, çıxdı Bakıya. Səs, şax şax şaqqıldayırdı. Səməd, pis oxumursan. Amma babam müəllim də düz deyir, aha istəyirəm bu, buna çəksin, bura. Çəkə bilmir. Yəni, amma sənə 9 verirəm. Mən də bu kişidən xahiş elədim ki, ona 9 verirəm. Bunu da yadına çıxartma. Təşəkkür edirik. Arif müəllim 9 balla qiymətləndirdi Səməd Səmədovun ifasını. Ağxan müəllim, buyurun. 9 bal Ağxan müəllim təqdim etdi. Səkinə xanım, buyurun. 9 bal. Ramiz müəllim, buyurun. Səməd, sənin ixtiyarın yoxdur pis oxumağa. Belə gözəl, möhtəşəm mərkəzdə belə gözəl yaradılan şəraitə pis oxumaq olmaz. Fikir ver, diqqətli ol. Bəzi sözlər var. Aydın deyil, o sözləri aydın demək lazımdır. Bunlara da fikir vermək lazımdır. Yaxşı mı? Bax bu günləri, bax bu möhtəşəmlik, saray, bütün o gözəl, bu möhtəşəm nə varsa hamısını bir möhtəşəmliyi biraz da ucaltmaq üçün çalışmalısan və ona görə də bax bir xal sənə artıq veririm. Oldu. Təşəkkür edirik Ramiz müəllim, 9 balla qiymətləndirdi. Mənsum müəllim, buyurun. Mən öncə musiqiçilərə təşəkkür eləmək istəyirəm. Sahiblə toğrulaq ki, bir coşdurdular. Xüsusi olaraq Ərəqdə. Çox sağ olun, əliniz qolunuz var olsun. O ki, qaldı Səmədə. Səməd, sən Sabirabad bölgəsindənsin. Və mən elə gəlir ki, ilk xanəndədir Sabirabaddan çıxır. Yəni, səs. Mənə rast gəlməyib yəni. Yəni, sən təbii ki, Lütfiyar müəllim vokalist idi. Sən çalış ki, o rayonunun adın doğuldasan. İlk xanəndə kim elə bax bu, yaxşı mənada bir xanəndə olasan. Sənin gözəl müəllimi var, Sabir Abdullayev sənin müəllimi. Yəni, çalış daha yaxşı oxuyasan. Pis oxumadın, amma yaxşı oxumaq lazım, dəyəli oxumaq lazım. Mən də sənə bugün 9 verirəm. Təşəkkür edirik, Mənsum müəllim. Sərdar müəllim, buyurun. 8 balla qiymətləndirdi Sərdar müəllim. Nadir müəllim, buyurun, sizə eşidək. Bu günləri gözəl gündür. Artıq Novruza az qalıb. Və bu muğam başlayanda hamısından çox mən sevinirəm. Niyə? Çünki muğam başlayanda İranda 30 milyonluq bizim xalqımız keyf eləyir. Özü Novruz bayramı ərəfəsində onlar üçün çox böyük bir bayramdır. Və bu günləri Təbrizdən gələn bizdə Böyük bəy var. Böyük bəy, dur, sən görsünlər. Böyük bəy var burada. Bizim Azərbaycanda, Cənubi Azərbaycanda, İranda bizim aşıq musiqimizi saxlayan bax bu adamdır və onun dəstəsi, onun yoldaşları. Və inandırım sizə ki, həmişə onlar bizə gələndə bizim Azərbaycan televiziyasının bir qrup var orada, çox gözəl. Azərbaycan televiziyasının efirində çıxış eləyəndə zəng əlindən dayanmaq olmur, məktub əlindən dayanmaq olmur. Niyə görə? Çünki o taylı, bu taylı Azərbaycan ikisi də birdir. Ancaq hərdən elə bir gözəl yaddan çıxmış havaları, yaddan çıxmış dastanları onlar gətirirlər, bizə oxuyurlar. Biz valeh oluruq. Sağ olsunlar ki, belə bir insanlar var. Onlar bu, bizim musiqimizi saxlayırlar. Biz də gücümüz sayəsində burada muğamımızı saxlayırıq ki, o tayda bizim muğamımızdan bələd olsun. Qaldı bizim oğlana bir dəfə güzəşt elədiksən. Güzəşt eləməli idi. Çünki həqiqətən də sənə qiymət verə bilməzdik. Oxumaq yox idi. İndi oğul, sən bunu doğrultmalısan. Niyə görə? Bax, bu günləri sən oxudun. Və zillərdə Əraqda sən yaşamaq istədin. Ancaq səsin səni qoymadı onu eləməyə. Bax, səndə həvəs var idi o Əraqı oxumağa. Ancaq səs imkan vermədi. Bax, o yaşamaq böyük bir şeydir. Mən sənə 9 verirəm. Bu ancaq axırıncı 9-dur.